Quba rayonunda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. VAZ-2106 və Opel markalı maşınlar toqquşub. Qəza nəticəsində bir nəfər hadisə yerində dünyasını dəyişib. Qəzada dünyasını dəyişən Elnur Kəlbiyevin Quba Mərkəzi Rayon Xəstəxanasının mühafizə xidmətinin əməkdaşı olduğu müəyyənləşib. Qəza nəticəsində xəsarət alan Sahil İsayev adlı şəxsin vəziyyətinin orta ağır olduğu bildirilir. Faktla bağlı araşdırmalar davam etdirilir. Vəli Turan, Rizvan Acıyev, Orxan Aslan, APA TV.